Astaradan olan boksçumuz Bilal Həbaşi Nəzərov Avropa birinciliyində çempion tituluna layiq görülüb. 48 kilogram çəkidə mübarizə aparan idmançı bu uğura Xorvatiyanın Poreç şəhərində gənc boksçular arasında keçirilən qitə birinciliyində imza atıb. O, finalda Ukraynadan olan Oleksandr Zveryevlə döyüşüb. Hər 3 raundu xeyrinə bitirən Nəzərov yekunda 5-0 hesabı ilə qalib gələrək qızıl medala yiyələnib və Poreçdə Azərbaycan himnini səsləndirib. İdmançımızın şəxsi məşqçisi Astara boks mərkəzinin məşqçisi Ayaz Baxşıyevdir. 6 yaşında. O ilk dəfə, yəni ki, zala gələndə mən hiss eləyirdim ki, bundan nə isə alınar. Bilal Həbəşi nə az, nə çox. 4 qat Azərbaycan çempionudur. 13-14 dəfə o həqiqətən beynəlxalq turnirin qalibidir. 3 dəfə Avropa iştirakçısıdır. Tüm rəqiblərini 5-0-5-0 keçmişdi. Hələ elə bir ikinci idmançı yox idi ki, onun göstərdiyi performansı İkinci dəfə təkrarlayaydı. Son Avropa çempionatında 4 döyüş keçirdim. Türkiyə, İrlandiya, İspaniya və finalda Ukrayna təmsilçisi ilə üz-üzə gəldim. Döyüşlərin hamısını tam qələbə ilə başa vurdum. Heç bir döyüşdə çətinlik çəkmədim. Nəticədə çempion oldum. Çempion olmaq yaxşı hissdir, amma çempionluğu qorumaq onunla da yaxşı hissdir. İnşallah ki, qarşıdan bizi Xorvatiyada, Poreç şəhərində gənclər arasında dünya çempionatı gözləyir. İnşallah ki, o yarışa da güclü hazırlaşıb. İnşallah ki, bu son Avropa çempionatındakı nəticəni orada da təkrarlayacağam.